dəm ağuşuna alıb. Təbii fəlakət zamanı kənddəki evlər, körpü və təsərrüfatlara ciddi ziyan dəyib. Şiddətli leysan yağışları Qusar rayonunun Quzun kəndində ciddi fəsadlar törədib. Dağlardan gələn sel suları Şah dağın ətəklərində yerləşən Quzun kəndində 20-dən çox evin içində dolub. Selin təsirindən bəzi evlərin divarları uçulub. Qəflətən gördük ki, daşqın gəlib. Yəni ki, cəmaatı tez bazar 2-ci mərtəbədən pəncərədən evakuasiya elədik, çıxartdıq cəmaatı. Yəni ki, görürsünüz ki, evin içi hamısı daşla doludur, sudur hər tərəf. Yəni həyətdəki pətəkləri hamısı aparıb. Qızıl oyandaki türlər dağılıb, bunlar gedib. Bir də uşaq da gedib, qüçbələrini qopardı, çəkib qalağa çıxartdı. Vəziyyəti görürsünüz, çox yaşamaq qeyri-mümkün bölgədə, çox təhlükəli bir bölgədə. Kənddə zərər görən evlərdən birinin də qarşısında indi durmuşuq. Ev tamamilə yaşayış üçün yararsız vəziyyətdə idi. Evin həm birinci, həm də ikinci mərtəbəsi selin gətirdiyi daşlarla dolub. Hadisə nəticəsində kənd sakinlərindən xəsarət alan yoxdur. Dağılmaq ehtimalı olan evlərin sakinləri təhlükəsiz əraziyə köçürülüb. Cəmi 2 saat ərzində yağan leysan yağışları nəticəsində yaranan sel kənddəki körpünün bir hissəsini də sıradan çıxarıb. Təbii fəlakət nəticəsində kəndin elektrik enerjisi də kəsilib. Sel kənddəki təsərrüfatlara da ciddi ziyan vurub. Bir neçə dəfə olub, belə yox da, belə olmayıb. Elə arxa su gedib, cəmaat da, nə bilim, odun zat, taxta zat, belə demir zat tutub, yoluna gidib, arxa. Belə olmayıb. 64 ildən mən görməmişəm. Quzun kəndində ümumilikdə 90-a yaxın ev var. Hazırda aidiyyatı qurumlar selin fəsadlarının aradan qaldırılması istiqamətində işlər görür. Çingiz Vaqifoğlu, Məhərrəm Feyzullayev, Qusar.